Yeni ilin gəlişi ilə əlaqədar bir çox vətəndaşlar pirotexniki vasitələrdən istifadə edib. Belə ki, pirotexniki vasitələrdən istifadə edən vətəndaşların 13 nəfəri xəsarət alıb. Bu barədə Səhiyyə Nazirliyindən məlumat verilib. 31 dekabr 1 yanvar tarixlərində pirotexniki vasitələrdən xəsarət alaraq təcili tibbi yardıma müraciət edənlər 13 nəfər olublar. Onlardan 8-i xəstəxanaya yerləşdirilib, 4 nəfərə yerində yardım göstərilib, 1 nəfərə isə həkim məsləhəti verilib.